Salam əziz qardaşlar, əziz izləyicilər. Xoş gördük hər birinizi. Əziz qardaşlar, bugün iyun ayının 23-ü, 2024-cü il. Buyurun baxın, 350 baş, 1-ci, 2-ci, 3-cü qarına. Bax belə. Qoyunlar satılır. Əziz qardaşlar, 150 başı 1-ci, 2-ci qarına. İçində yaşlı qoyun yoxdur. Qalan da 3-cü qarınadır. Yəni 3-dən o tərəfə qoyun yoxdur içində. Kim də almaq istəyirsə gəlib real yerində baxa bilər. Görürsünüz bunları, maşallah olsun. Hərəsi bir durna. Qoyun da yəni demək olar ki, yarba yarı yerini qoyundur. Ağrı yelin boğaz heyvanlardır əziz qardaşlar. Və gedənlərə baxın, hərəsi bir durna. Bax, baxın, bax. Baba, maşallah olsun. Hərəsi bir durmadı əziz qardaşlar. Yəni kim almaq istəyirsə real. Buyursun əlaqə saxlasın. Gəlsin yerində də baxsın. Buna baxın. Maşallah olsun super evəndi qardaşın Eyman. Baba, gedənlərə baxın. Ağ balıq deyə, ağ balıq. Hamısı da cavan heyvandır əziz qardaşlar. Bunlara baxın. Durnadır, durna. Görsən nə? Bu gün də iyun ayının 23-ü. Təzə çəkiliş eləyik sizlər üçün. İçində nə qədər belə doğmamış toğul var əziz qardaşlar. Baxın. Hadi səni çoğla girib tapdıyım. Buyurun, baxın. Real alıcılar bu üçün əlaqə saxlasın. Hərəsi bir durnadır, əziz qardaşlar. Dediyim kimi, çom da satılır, seçmə də satılır. 350 baş heyvandır, əziz qardaşlar. Bir dənə bu qoyundan başqa hamısı satılır. Buyurun, baxın. Baba, belə içində bir 8 dənə də tomluq qoçu var əziz qardaşlar. Gedənlər kimi. İçində baba belə doğmamış nə qədər istəsə toğlu var. Buyurun baxın, real alıcılar bu üçün əlaqə saxlasın. Əlaqə nömrəmizdə səhifədə qeyd olunur. Kimə nə qədər lazımdır, əlaqə saxlasın, gəlsin yerində baxsın, seçsin, götürsün. Qiymət sayına görə dəyişir əziz qardaşlar. Hamısı da ağır, yelin boğaz heyvanlardır, dediyim kimi. Buyurun bax.